Bir də şey, İslamda əl-vələ vəl-mərə məsələsi, bu məsələyə görə, ay məsələsinə görə, bu məsələyə görə atlılar ortalığa küsürlər. Bu ayrıda yalnız... Yalnız işte bu cahillikdir, bu vallahi bu cahilliyin eyniylə özüdür. Vələ vəl-mərə, indi vələ vəl-mərə dost və düşmənçilik, yəni sevmək və nifrət eləmək. İndi ayə, indi dəlillərə əsasən deyil, Allah üçün deyil. İndi görürsən, dün ənə kimi sənlə dost olan, bugün sənlə düşməndir. Baxırsan, nəyə görə düşmən olub? Kiməsə görə. Kiməsə görə. Şəxs. Amma halbuki kiməsə görə yox. Kitab sünnə. Dinə görə. Allah və Rəsuluna müxalif olduğuma görə, müvafiq olduğuma görə sevinirəm, sevilirəm, müxalif olduğuma görə nifrət edilirəm. Kiməsə görə yox. Yəni, belə deyək də, sən kimlərləsə yaxşı olacaqsan, yaxşısansa mən sənə dostunam. Onunla aran deyəcəksə, aran ünsiyyətin pisləşəcəksə, mən düşmənəm səndən. Bu din deyil. Bu İslam deyil bu, İslam dini. Bu başqa şeydir, vallahi. Nədirsə, İslam deyil bu. Qardaş, mən səni sevirəm dinə görə. Mən nifrət edirəm dinə görə. Vələ vəl-bara, dost və düşmənçilik. Sən Quran sünnəyə tabi olduğuna görə, dini yaşadığına görə, Allaha bağlı olduğuna görə sevirəm. Nə vaxt ki, əksi olacaq, nifrət edəcəm sənə. Yoxsa ki, kimlənsə aran yaxşıdır, sevirəm, pis deyilsə nifrət edirəm, bu deyil. Bu, indi bizim aramızda budur. Amma bu deyil əslində. Deyirsən ki, qardaş, mənlə dünən məni sevirdin, dostuydun, qardaşıydın. Yatdın, oyandın, məndən uzaqlaşdın. Neylədim ki mən? Yəni, harada səhv elədim ki, sən məndən uzaqlaşdın. Səhv eləmirsən, deyir. Deyirsən, harada? Deyir, filan kəsə, filan kəsdən aran deyib ona görə. Bu səhvdir. Bu dindir. Mən müxalif olmağımı görüb, yəni zəlalətə düşdüyümü, yəni kitab sünnəyə müxalif olduğumu görüb, sən məndən uzaqlaşmalıydın. Nəyimi görmüsən ki? Yatdım, oyandım, sən məndən uzaqlaşdın. Niyə? Filan kəsə bağlayıb. Dost və düşmənçilik filan kəslərləndir. Filan cəmaat, filan şəxs və ya hər hansı bir şey. Aydındır? Bu olmaz elə. Necə ki, məni sənə bağlayan din olmuşdu, uzaqlaşdıran da din olmalıdır. Bu yox dində aramızda. Vallahi mən nə qədər insanlar tanıyıram ki, bir olmuşuq, mehriban olmuşuq, aramızda məhəbbət olub, yəni bir-birimizi sevmişik Allaha görə. İndi zahirən bu görsənir ki, Allaha görə. Və sonradan aşkar olub, sən demə, bu Allaha görə sevmirmiş. Yəni dostluğu, ünsiyyəti Allaha görə aparmayıbmış. Haradan izhar oldu bu? Yəni mən neyin edeyim ki, sən məndən uzaqlaşdın? Eləmirsən deyil. Vallahi bu cür deyənlər də var. Filan kəsdən aranı düzəlt, yenə qayda qəvvəlki vəziyyətə. Vallahi, özə bu ifadə ilə. Ondan sonra qucaq açaq sənə. Bu dindir. Sən mənə nəyə görə mənə nifrət elədin? Nifrət bir şeyə görə eləməlisən. Mən Allahın dininə müxalif olduğum üçün. Dinə, din. Məsum dindir. Şəxs məsum deyil. Allahın dinində səhv ola bilməz. Din. Dinə əks hərəkət edən görmüsəm? Yox, heç nə olmuyor. Hər şey əladır. Filan kəsə aron deyib deyir səni. Ayıb olsun sənə. Deməli, sən məni sevmirsən buna görə, ona görə sevirdin, indi onunla ünsiyyətin pisləşib deyə nifrət indi deyib. İndi də mənə nifrət eləyirsən. Bu dindir. 70-70 birindən məhrum olur adam. Bu özü, əlbəttə, nə qədər ayələr var. Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, səbətun yudilluhumullahu fi zillihi يَوْمَ لَا ظِلَّ إِلَّا ظِلُّ 7 sinif insan var ki, heç bir kölgə olmadığı gün Allah onları öz kölgəsində, yəni ərşin kölgəsində kölgələndirəcək. رَجُلًا تَحَبَّ فِي اللَّهِ اِجْتَمَ عَلَيْ وَتَفَرَّقَ Yəni iki kişi bir-birlərini Allaha görə seviblər. Filankəsə görə yox. Dünya mənfəətlərinə görə yox.
Allaha görə seviblər və Allaha görə də ayrılıblar. Yəni birləşmələri buna görə olub, ayrılmaları da buna görə olub. Nə qədər hədislər var. İmanın şirinliyini dadmaz. İmanın dadını, ləzzətini dadmaz kim ki Allah üçün sevməsə. Mən əbqada lillah və əhəbbə lillah və əqta lillah və mənə lillah fəqad istəkmələl iman. Kim Allah üçün sevərsə, Allah üçün qəzəb, Allaha görə. Kiməsə görə yox. Yəni, bu indi, bu danışdığım gizlin deyil. Yəni, əlamətlərlə demirəm, insanın özü öz ifadələrlə izhar edir. Mən deyir, bax, buna görə sənlə dostluq edirdim, buna görə də ayrılıram sənlə. Hacan aramız düzələr, yenə əvvəlki vəziyyətə qayıdar. Bunu özü deyir. Hansı iman şirinliyindən danışırsan ki? Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, kimdə bu olarsa, fəqad istəkmələl iman. Onda imanı kamilləşmiş olar. İmanın şirinliyini dada bilməz vallahi o insan. Allaha görə sevməyib, Allaha görə düşmənçilik etmirsə. Niyə mənə görə? Sən niyə məndən salam kəsmişsən? Deyir ki, mənim şeyximiz icazə vermir. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, salam verin, yayın aranızda məhəbbət, ülfət oyadır. Elə deyil, deyil. Yo mənim şeyximiz deyib ki, olmaz deyir. Hansı dinlə danışırsan ki sən? Nə eləmişəm sənə? Mən eləməmsən, mən şeyximi eləmsən. Belə də deyir. Biabırçılıqdır bu. Kimin dərs zamanı yoxdur, bilmir. Üzr istəyirəm. Həmən sadəcə salam verirəm. Bu üzrə gülmür, təbəssüm etmir, elə belə qarşı qabağa, ancaq salam sağ ol, başqa etsən. Bu da Allah üçün, yəni qalır, sevgi yoxsa yox. Yəni hər halda Allah subhanahu və təala insanın qəlbində olanı bilir və görür. O görür ki, sən bununla ünsiyyəti soğutmusan. Yəni, daraltmusan. Nəyə görə? Allah görsə ki, sənin qəlbində bu dinə görə olmuyor. Başqa şeyə görədir, başqa şəxsə görədir. Vay sənin halına qardaş. Yox, Allah görsə ki, bu doğrudan da dinə görə eləmişsən də sən. Dinə görə, yəni ünsiyyəti qurmuşdun, Allaha görə də ayrıldın. Bunu görsə sən də, xoşbəxtsən vallahi. Xoşbəxtsən o insan. Ona görə bu məsələ qayıdır insanın özünə. Yəni mən dəfələrlə şahid olmuşam ki, yəni mən hədislər danışmışam, Peyğəmbər sallallahu əleyhi və səlləm hədislərini ki, bə salamı yay falan, deyir, mənim şeyximiz icazə vermir, deyir. Deyirsə, ha, hədis, Allah rəsul, deyir, yox. Deyirsə, nə eləmişəm sən? Deyir, mən bilmirəm sən məni nə eləmişsən. Amma fakt odur ki, aramız yoxdur, haçan düzələrsə yaxınlaşaram onunla. Bu din deyil ki, qardaşlar, bu cahillikdir. Hansı sələfdə? Yəni, bu səhabələrin yoludur da, hə? Yəni, sələflərin yoludur. Yəni, tabinlər bu cür olublar. Hansı dinlə danışır? Bu din deyil, qardaşlar. Bu cahillikdir, bu təəssüb keçdi, yəni insanı hərdən bizə deyirlər ki, mənə deyirlər ki, sən filan şeyxə çox bağlanmışsan, sən onunla ayır. Mən bu söhbətdən danışsam var, kim kimə necə bağlanıb? Həqiqi bağlanan sənsən ki, sözünü tərk eləmirsən, çıxmırsan. Hansı bağlantına danışırsan ki, sən? Müxalif, bax qardaş, əzbəriyim bunu. Sənin pis və ya yaxşı olmağın Quran və sünnəyə yaxşı və pis olmağınla ölçülür, bilinir. Mən necə deyə bilərəm, sən zəlalət əhlisən? Baxın, sual. Necə bilim ki, sən azğınsan, zəlalət əhlisən, yoxsa doğru yoldasan? Kitab sünnəyə hardasansa onunla, şəxsə yox. Yəni, Məmmədə bağlısan, yoxsa onunla yox, şəxslə yox, kitab sünnə. Müxalifliyi bununla bilinir, kitab sünnə ilə. Və düzgün istiqamətdə olmaq kitab sünnə ilə. Yəni, sən məni necə tanıyacaqsan ki, məsələfi, hə? Yəni, falan gəlsən, yaxşıyım yoxsa yox? Onunla yox, qardaş. Onunla yox. Sənin falan gəlsən, misal üçün, düşmənliyim var, ədavətim var. Mən də indi onunla düşmənçilik eləməliyəm ki, sən məni sevəsən, hə? Belə şey olar, qardaş. Din, Quran və sünnə. Bağlısan, mültəzimsən, kitab sünnə ilə gedirsən, Və salam, sən sırat müstəqimdəsən, sələfin yolundasan. Ona müxalif olsan, onda müxalifsən sən. Onda azğınsan, zəlalət əhlisən. Çünki Allah və Rəsuluna qarşı çıxırsan. Kiməsə qarşı çıxırsan, yox. Və kiməsə qarşı çıxın da. Kim, həmin o kim məsumdur ki? Yəni, belə olmur, qardaşlar. Bu din deyil. Bunu dəfələrlə demişik. Yaxşı? Allah-u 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 Allah